Sentyabrın 19-da Azərbaycanın Qarabağ bölgəsindəki erməni silahlı qüvvələri bir sıra geniş miqyaslı hərbi təxribatlar və terror hücumları törətdi. Erməni kəşfiyyat diversiya qrupları tərəfindən Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış minaların partlaması nəticəsində mülki şəxslər, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçuları şəhid oldu və yaralandı. Bununla yanaşı ordumuzun bölmələri mina atanlardan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutuldu. Nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralandı. Həmin gün Azərbaycanın Qarabağ bölgəsində qanunsuz yerləşdirilmiş erməni silahlı qüvvələrinin növbəti terror aktı nəticəsində Ağdamı və Şuşa şəhərlərində müvafiq olaraq 2 mülki əməkdaş həlak oldu. Qeyri-qanuni erməni silahlı birləşmələrinin döyüş mövqelərini gücləndirməsi və bölmələrini yüksək döyüş hazırlığı səviyyəsinə gətirməsi Azərbaycan ordusunun bölmələri tərəfindən təsbit edildi. Bütün bu təxribatların qarşısının alınması, üçtərəfli bəyanatın müddialarının icrasının təmin olunması, Azərbaycan Respublikasının konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə bölgədə lokal xarakterli antiterror tədbirlərinə başlanıldı. Cəmi 23 saat 43 dəqiqə ərzində erməni separatçıları ağ bayraq qaldırmağa məcbur oldular. Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülh məramlı kontingenti vasitəsilə müraciətinə nəzərə alaraq tam atəşkəs haqqında razılaşma əldə olundu və 2023-cü il sentyabrın 20-sində saat 13:00-da lokal xarakterli antiterror tədbirləri dayandırıldı. 24 saatdan az müddətdə həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz yerləşən Ermənistan ordusu tam şəkildə tərk silah edilərək ölkəni tərk etdi. Qarabağda qeyri-qanuni xunta rejimi ləğv edildi. Separatçıların əsas rəhbərləri həbs edildi və Azərbaycan öz dövlət suverenliyini tam təmin etdi. Azərbaycanın zəfər tarixi Xankəndi, Xocalı, Ağdərə, Xocavənd, Əsgəranda üç rəngli bayrağımızın yüksəldilməsi ərazi bütövlüyümüzün tam bərpası ilə yekunlaşdı. Bu qələbənin əldə olunmasında da qəhrəman Azərbaycan oğullarının rəşadəti dillərə düşdü. Şəhidlərimiz də oldu. Torpağın bağrına cəsədləri ilə sipər olan igidlərimiz qanları ilə bütöv Qarabağın azadlıq simvoluna çevrildilər. Gözlərinin bəbəyi kimi qoruduqları vətən onların sayəsində əbədi işığına qovuşdu. 23 saat 48 dəqiqənin hökmünə imza atan oğullardan biri haqqında danışacağıq bugün. Üzünü görmədiyi və taleyin qismətindən onun öz ad günündə dünyaya gələn körpə Yağmurun hamını atası əzizləyir, mənim atamsa mənə heç nə demir deyərək şəkillərlə danışıb, bəzən ondan küsən, bəzənsə barışan balaca dənizin atası haqqında. Şəhid Ramil Rəhimov haqqında. Şəhid Gizir Ramil Rəhimov 1 yanvar 1992-ci ildə Abşeron rayonu Ceyranbatan qəsəbəsində anadan olub. 2007-ci ildə Abşeron rayonu Ceyranbatan qəsəbəsində 1 nömrəli tam orta məktəbi bitirib. 2007-ci ildə Bakı Dövlət Sosial İqtisadi Kollecinin maliyyə işi ixtisasına qəbul olunub. Ailənin son beşiyi olan Ramil 2011-ci ildə həmin ixtisası bitirib və həqiqi hərbi xidmətə yola düşüb. Evlatlar arasında fərq qoyulmur valideyn üçün, amma həqiqətən hamısı fərqli-fərqlidir. İnsan 10 evladı da olsa, onu da bir deyil, fərqlidir. Ramili də çox şey fərqləndirir, fərqli cəhətləri çox idi. Həqiqətən seçilirdi. Ailənin son beşiyi idi, həddindən artıq mehriban. Yanımcıl, qohumcanlı, ən əsası da valideynin qədrini bilən, valideynini dəyərləndirən. Balaca vaxtından zəhmətə alışmışdı, zəhmətkeş uşaq idi. Daha orta məktəbdə oxuyandan o, altı bazarda işləyirdi, ailəyə kömək eləyirdi, qardaşından bərabər. Zəhmətkeş uşaq idi, həddindən artıq. Ramilin toy günü həqiqətən fərqli olub. Bu bir evlatlarımdan fərqli olub. Həm Ramil qohumla evlənib, özü sevib, seçib, əmsi qızıyla evlənib. İyul ayının onu qız toyu oldu, 15-i oğlan toy elədik burada, Ceyranbatan qəsəbəsində, Şah sarayında. Biz bilmirdik ki, o bu qədər vətənini, dövlətini, torpağını istəyərmiş. Heç bizə deməmişdi, o sənət yığırmış yenə. Sənədimi verdi, qutardı, ondan sonra biz bildik, dedi, sənədlərimi vermişəm, məni birbaşa, mən 3 ay kurs keçəcəm. Keçdi də, 3 ay gezirlik kursu keçdi, oradan əla keçdi, elə birbaşa da gezir kimi onu işə götürdülər.
Dövlət Sərhəd Xidmətinə. 2020-ci ildə onun iş yoldaşları, bir yerdə işlədiyi uşaqlar da şəhid olanı da oldu, qazi olanı da oldu. O gedə bilməmişdi, işinlə əlaqədar onu göndərmədilər. Çünki dedilər, sən burada daha çox vacib lazımsan. Amma o çox pis olurdu. Ondan soruşanda o daha ki 2020-ci il sentyabrın 18-i qızı dünyaya gəldi, o gəlmədi. Çünki üzü müharibə, bilirsiniz də, sentyabrın 27-si başladı, o gələ bilmədi. Noyabrda gəldi. Noyabrda o zəfər günündən sonra gəldi. Özünü pis hiss eləyirdi ki, hamı getdi, hünərini görsətdi, mərdlik elədi. Mən eləyə bilmədim, getmədim. Elə danışdıranda onu deyirdi. Heç zaman hərbi forma ilə gəlmirdi evə. Heç zaman. Həmin günü hərbi formada gəldi. Dedim, niyə bu formada gəlibsən və sən heç zaman gəlmirdin? Dedi, işimiz çox oldu, gec qutardı işimiz. Həm də səhər tezdən qusara gedirəm. Elə bir dəfəlik burdan evdən hazırlıq giyinib gedəcəm. Bizə deməmişdi. Elə də oldu, saat səhər tezdən 5-dən qalxdı. Mən də qalxdım. Yoldaşına da deməyib, amma bir dənə qardaşına deyib. Gördüm, bu bir oğlum da qalxıb. Yenə ağlıma gəlmədi ki, bu gedi. Çünki hər sözünü mənlə bölüşürdü. O mənə heç zaman yalan danışmamışdı. Mənim üzümə baxmır. Sumkasını düzəldir, paltarını düzəldir, ayaqqabısını şotqulur. Mən bunun arxasında belə gəzirəm həyatda. Elə soruşuram, neçə günə qayıdacaqsan? Mənə şey eləyir, neynirsən, dedektiv işləyirsən, qayıdacam da, nə bilim, bilmirəm hələ 5 günə, 1 həftəyə, 10 günə, bilmirəm, hələ qoy bir gedim çıxım. Belə-belə sözlər deyirdi. Nəsə, bunu qapıdan yola saldı, bu biri oğlum da çıxdı, bunu yola saldı. Çağırdım, dayandı, arxaya baxmadı. Nəyə görəsə bilmirəm. Suyu töktüm, yenə soruşdum, neçə günə qayıdacaqsan? Dedi, bilmirəm. Hələlik salamat qalın. Müharibə başladı, 19-u gün əlaqə saxlamadıq. Daha doğrusu saxlaya bilmədik. 20-si gün özü zəng elədi, 2-15 dəqiqə işləmiş. Danışdıq, hər şey yaxşıdır. Düşmən təslim oldu, Azərbaycan bütövləşdi, torpağı aldı, belə-elə də danışdıq. Fəxirlə. 4-dən sonra nəsə baş verib. Düşmən yenə susmuyub. Hamısı şəhid olub orada. Biz 20-si günü bilmədik. 21-i günü saytlarda qoymuşlar. Gəlin görün. Tez gəlin yazıb ki, bu mənim yoldaşımdır. Şəhid olmayıb. Bunu kim qoyub? Tez siliblər. Biz 21-i günü gecə bildik. 23-i günü tezdən gətirdilər evə. Dedim, açıb baxacam balama. Yatmış elə bir yuxudaydı. Hərbi xidməti bitirdikdən sonra müxtəlif işlərdə çalışsa da, vətənə bağlılığı onu hərb sənətinə gətirib çıxarır. 2018-ci ildə gizirli kursunu müvəffəqiyyətlə bitirib, Dövlət Sərhəd Xidmətində hərbi xidmətini davam etdirir. 2022-ci ilin oktyabrından isə öz istəyi ilə hərbi xidmətini daxili qoşunların sülhməramlı qüvvələrində yerinə yetirir. Məktəbi qutarandan sonra bu adam əskərliyə getdi, əskərlikdə Füzulidə qulluq elədi, öz cəbhədə, Avxanlıda. Əskərliyini çəkdi, əskərdən gəldi. Arada biraz fasilə yarandı, başqa işlərə getdi. Sonra bir gün gəldi ki, mən hərbiyə getməyəsəm. Mən də heç bir mani olmadım, öz seçimiydi. Kursa getdi 3 aylıq sərhəd qoşunları. 3 aydan sonra həmin işə getdi. Telefonda səsi də var. Mən ona zəng eləmişəm ki, bütün qəsəbə bilir, mənim xəbərim yoxdur, sən haradasın. Zarafatla dedi ki, harada olasayım, Ağdamdayım, ancaq ana demə. Gün orta telefonla danışmışdıq ki, döyüş qutardı, biz qalib gəldik. Bir müddətdən sonra əlaqə kəsildi. Əlaqə kəsildi, həmin gündə futbol gedirdi. Mən oturub, belə televizorun qabağında futbola baxırdım, gördüm bir-bir çölə çıxırlar. Məndən gizlədirlər, sonra nə?
Ondan sonra alem qarışdı. Dedilər ki, belə bir şey var. Yenə də dəqiqdə öldü. Dedilər ki, ola bilsin yaralanıb. Əlaqə yoxdur. Həmin gecə heç nə bilmədik. Bilmədi, daha doğrusu bilirmişlər, mənə demədilər, məndən gizlətdilər. Səhərsiz ki, əlumat bilindi ki, həqiqət. Ramil ailəsinə, yaxınlarına dəyər verən biri idi. O, 2019-cu ildə ailə həyatı qurur və sentyabrın 18-də onun ilk övladı Dəniz dünyaya gəlir. Ramil Dənizi çox sevirdi. Yoldaşına hər dəfə zəng vurduqda ilk övladını soruşurdu. Şəhidimizin üzünü görmədiyi ikinci qız övladı Yağmur isə onun öz ad günündə dünyaya gəlir. Abacı mənə dedi ki, mən istəyirəm, sən kim bilirsin, onu ailə quram. Elə sonra da başqa bir, necə deyim, deyimlərdən bir sözlər var, deyir ki, kimsə ailə yoldaşına evlilik təklif eləyib ikinci gündən. Mənə dedi ki, bəs hansısa bir adını desəm yalan olacaq, dəqiq deyil. Deyiblər ki, bəs siz yoldaşınıza tanışdığınız günün ikinci günündən evlənmə təklif eləyibsiniz. Deyiblər ki, həmin adı ona sual veriblər ki, bəs peşmansınız, o da deyib çox peşmanım. Mən gərək ilk gündən evlənmə təklif eləyərdim. Yoldaşım da mənə elə ilk gündən evlənmə təklif eləmişdi ki, yəni ki, niyyətim səndən evlənməkdir də, çox başqa xəyallarımız var idi. Heç ikinci evladımızın olacağını bilmirdim də, elə xəyallarımız üçümüzdən bağlı idi. İndi Yağmur gəlib ailəmizə, yoldaşım yoxdur. Yəni, Yağmurun olduğuna min şükür eləyirəm. Heç sadəcə həyatımız tam başqa yerdən başqa yerə gəldi. Yoldaşım elə bir Yağmuru mənə öz əvəzinə qoyub gedib də. Bəzən özüm uşağa başqa cür danışıram. Uşağa deyirəm ki, ata ürəyimizdədir, ata cənnətdədir, ata. Yəni, qoymuram uşağı ümidlənsin ki, atası nə vaxt nə vaxtsa gələcək. 20-ci gün danışdım, daha doğrusu mənə səs atmışdı. Salam ki, nədəsən? Set yoxdur, danışamıram. Narahat olmayayım, mən yaxşıyam. İndi səsim atmışam, nə vaxt set olsa gələcək mesaj. Həmin günü saat 20-ci gün 4-də 5-də mənim təzikim düşmüşdü. Çox pis idim. Elə bil yoldaşımın ruhunu 2-3 addımlığa qədər evin içində hiss elədim, sanki bir kölgə kimi. Amma yenə də beynimə gəlməzdi ki, belə bir şey olar. Çünki heç mən müharibənin olduğunu da bilmirdim. Telefonum qırılmışdı, evdəkilərin telefonla danışmışdım. Nəysə, gəldim evə, qaynanıma dedim ki, bəs mənim ayağım əsir, təzikim düşüb. Getdi, qonşunu çağırdı, həqiqətən təzikim çox pis idi. Mən yoldaşımın ruhunu belə evdə görmüşdüm həmin gün. Həmin gün xəbər çıxmadı. 21-ci gün, gecə saat 11-də yoldaşımın dostu gəldi qaynımı çağırmağa. Mən də balayı dənizi yatıstırırdım, gördüm kimsə qaynımı çağırır, ağlamaq səsi eşitdim, elə ayaq yalın çıxdım çölə. Çölə çıxanda qapını aça bilmədim cəhamatın əlindən. Bir də eşitdim ki, kimsə qaynatama dedi ki, başımız sağ olsun. Onda bildim ki, hər şey qutarıb. Deyirlər ki, zaman keçdikdə düz alışacaqsın, amma alışmaq deyib bir şey yoxdur. Mən elə başa düşürəm ki, əvvəl bundan yaxşı idim. Amma əvvəl kimsə məni danışdırırdı, danışırdım hər şeyi, başdan sona can, yoldaşımla olan şey. Amma indi sadəcə susuram, ürəyimdə həmişə danışıram. Elə bir saniyə yoxdur, onu düşünmüyüm, onunla danışmıyım. Sadəcə indi susuram, ürəyimdə danışıram hər şeyi. Yuxumda gördüm ki, dəniz üstü açıq yatırdı. Bir əl gördüm, mənim yoldaşımın əlləri də uzun idi, çox uzun idi. Yuxumda gördüm, yuxu idi, xəyal idi, bilmirəm. Gördüm ki, əllərinin dənizin üstünü örtür. Onu dəqiq bilmirəm, nə idi. Sonra bir dəfə də güya ki, yuxumda mən zəng eləmişəm, axır ki, telefonumu açıb. Deyirəm ki, sənə zəng eləyirəm. Sən haradasan, deyirlər, səndən əlaqə kəsilib. Deyir, mən uğur mərtəbəsindəyəm. Deyirəm ki, içərdəsən, yoxsa çövdə, deyir, içərdəyəm. Belə, o əvvəl yuxulardı. İndi həyatıma aid olan hər şey yuxularımda görürəm onunla bağlı. Sonra gördüm, deyirəm ki, bəs belə deyirdilər, sən buradasan, mənə yaralarını açıb göstərir. Deyirəm, yaralarım var, təmiz göstərir yaralarını, yaraları qabıq qoyub. Amma kefi o qədər yaxşıdır ki, yəni, baxırsınız, o yaralara çox pis yaralardır. Amma onun üzü gülür o yaralardan belə.
Azərbaycan Silahlı Qüvvələrinin gizri olan Rəhimov Ramil Sücəddin oğlu Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən 20 sentyabr 2023-cü il tarixində həyata keçirilmiş uğurlu lokal antiterror tədbirləri zamanı şəhadətə yüksəlib. İranın oğlu Zadə, Kamran Vəliyev, Gün TV.